İslam Azəri xəbər portalının Kim Kimdir rubrikasının növbəti personajı Şəhid Mübariz İbrahimovdur. O, 1988-ci ildə Bilasvar rayonunda anadan olub. Orta təhsilini bitirdikdən sonra hərbi xidmətə çağırılaraq xüsusi təyinatlı bölükdə xidmət edib. Xidməti başa vurduqdan sonra bir müddət mülki işlərdə işləsə də 2009-cu ildə yenidən hərbidə işləməyə başlayıb. Öz arzusu ilə cəbhəyə yollanan Mübariz 18 iyun 2010-cu il tarixində işğalçı erməni ordusuna gözlənilməz hücum edir. 5 saat düşmən ilə tək başına döyüşərək işğalçıların çox sayda canlı qüvvəsini məhv edir. Azərbaycan döyüşçüsü səhər saatlarında qeyri-bərabər döyüşdə qəhrəmancasına şəhid olur. Mübarizin cəsədi işğalçı rejimin əsarətində 141 gün saxlanıldıqdan sonra vətəninə geri qaytarılır. Şəhid Mübariz böyük izdihamın müşayiəti ilə 2-ci fəxri xiyabanda torpağa tapşırılır. Milli qəhrəman adına layiq görülən Mübariz həm də İslam dininə bağlı biri idi və bu da onun şəhadətindən öncə valideynlərinə yazdığı məktubda da izhar olub.